Tovuzda piyadanın vurulması ilə nəticələnən yol qəzası baş verib. Hadisə rayonda yerləşən şadlıq saraylarının birinin qarşısında qeydə alınıb. Toydan çıxıb yolu keçmək istəyən Abdulbəyli kənd sakini 1986-cı il təvəllüdlü Həsənov Anar Əlioğlunu maşın vurub. Yaralı dərhal Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilsə də, sonradan onun vəziyyəti pisləşdiyi üçün o Gəncə şəhərindəki xəstəxanalardan birinə göndərilib. Hazırda vəziyyətinin ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.